Bu videoda onlu kəsrlərin toplanmasına dair çalışmalar edəcəyik. 12.93 + 6.1 cəminin təqribən nəyə bərabər olduğu soruşulur. Bu dalğavari bərabərlik işarəsidir. Təqribi bərabərliyi ifadə edir. Videonu dayandıraraq özünüz tapmağa çalışın. Yaxşı, gəlin birlikdə baxaq. Bunu yazaraq tapa bilərik. Ancaq əsas məqsədimiz bu kimi çalışmaları şifa edə bilməkdir. Belə ki, 12,93 13-dən bir qədər kiçikdir. 6,1 isə 6-dan bir qədər böyükdür. Bu çox yaxşıdır, çünki yuvarlaqlaşdıranda bunu kiçiltdik və bunu isə böyütmüş olduq. Bu ədədi 0,7 vahid böyüdərək 13 aldıq. Bu ədədi isə 0.1 vahid kiçildərək 6 aldıq. Elə isə bu cəmi taparaq təqiq cavaba yaxın bir qiymət almış oluruq. 13 üslə 6 19 edir və bu da cavablarda var. Bu kimi çalışmalar etməyin bir neçə yolu var. Məsələn, 12.93-ü yuvarlaqlaşdıranda 12.9 yaza bilərik. 12^6.1 və sonra isə 12^6 18 edir. 0.9^0.1 isə 1 edir. Elə isə 18^1 bu da bizə 19 verir. Gelin başqa nümunəyə baxaq. Burda 5.1 + 4.91 cəminin təqribi qiyməti soruşulur. Videonu dayandırıb özünüz cəhd edin. Bunu şifai etməyə çalışın. Burda da eyni metodu tətbiq edəcəyik. 5.1 təqribən 5-ə bərabərdir və 4.91 də təqribən 5-ə bərabərdir. Burda təkliklərə qədər yuvarlaqlaşdırdıq, elə isə bu cəm 10-a bərabərdir. Bu məntiqlidir. Çünki yuvarlaqlaşdırarkən bunu kiçitdik və bu ədədi isə böyüttük. Yəni 5.1-dən 5 aldıq, 4.91-dən 5 aldıq. Yuvarlaqlaşdırma edərkən dəqiq cavabdan çox fərqli bir qiymət almamaq üçün diqqətli olmalıyıq. Gəlin sonuncu nümunəyə baxaq. Videonu dayandırıb özünüz tapmağa çalışın. Eyni metodu tətbiq edəcəyik. Bu təqribən bərabər olacaq. Üstəgəl 3.14-ü təqriblərə qədər yuvarlaqlaşdırarkən 3 aldım. 5.92-ni təqriblərə qədər yuvarlaqlaşdırarkən 6 alırıq. Əvvəlki çalışmada olduğu kimi 3.14-ü yuvarlaqlaşdırarkən 0.14-ə qədər onu kiçildim və 5.92-ni 0.8-ə qədər böyüttüm. Bununla da dəqiq cavaba yaxın bir nəticə alacağıq. Belə ki, 3^6 = 9-a və bu da cavablarda var. Bu maraqlıdır. Bəzən bizə bir neçə seçim verilə bilər. Ancaq təqribi qiyməti taparkən, məsələn, bu misalda 3^5 8 edir. Elə isə bu doğru cavab deyil. Sonra isə 0.14^0.92 cəminin 1-dən böyük olduğunu bilərək, cavabın 9-dan 1-ə qədər böyük olduğunu təxmin etməlisiniz. Yenə də 9 doğru cavabdır.